Salam, Təbrizdən telefon buyururuq. Şuşanın bəyannaməsi və qondarma Ermənistanın yeni prezident seçilməsi bizim Qarabağın azadlığında nə əsər olacaq? Yaşasın Azərbaycan! Salam Azərbaycanın cəsur xəlqi, salam qan qardaşlarım. Bəli, ümumi baxımından Şuşanın bəyannaməsi müsbət görünür. Amma dünya bilsin ki, yaralı yerimiz Qarabağ düşmənin əlindədir. Qarabağı azad eləmək üçün 3 nöqtəyə diqqət edək və zamanımızı hansı istiqamətə yönədək ta ümidli və səmərəli olsun və vaxtı bada verməyək. Birinci, dünya bilir ki, Rus Qarabağda at oynadır və həmçinin eyni mütaləmiz və müşahidəmiz göstərir ki, dünyanı idarə edənlər satqın Tula İlhamiyanın əli ilə öz stratejik və dini məramlarını Qarabağ məsələsində hansı istiqamətə yönətmək istəyirlər və yüzlərcə yalan və zəhərli təbliğatları ilə dövlətlərin və xəlqin arasına atırlar, ta xəlqimizi ruhdan salsınlar. Amma kör oxuyublar. Həqiqi müxalifət partiyaları və hər bir Azərbaycanlının borcu ki, xəlqdə ruh və ümid yaratsın. İkinci, bu xain rejim car çəkir ki, quya Qarabağ məsələsi bitib. Bir sürü sadələhlər də maal əsəf allanırlar və inanırlar. Bəli, rejimin öz qan qardaşları Xocalı, Xocavən, Laçın, Ağdərədə və Əsgəranda yaşırlar. Rejim fərəhlənir və kayf edir və deyir ki, Qarabağ alınıb. Biz deyirik, yalansa tümmətin baban. Çünki sən və sənin rejimin 10-11-də xiyanətnaməsini imza eləyəndən sonra qeyrətli azərbaycanlıların aylarca gözlərinə yuxuya gəlmədi. Tula tülki, sən nə danışırsan? Sən ki, heç sənin baban Heydəryan ağzın açıb danışanda, mediyəndə biz bilərdik ki, Məhəmməd deyəcək, ya Mustafa, ya Michael. Sən ki, cocuqsan, sən Azərbaycanın beyrağının altında hansı rejim, hansı dinə və mərama qulluq edirsən 28 ildir bizə bəllidir. Hər halda İlhamiyanın əmoğlusu Paşinyan qondarma Ermənistana seçilməsi Qarabağ məsələsində mümkündür, çox az əsəri olsun. Bu söhbətimizi siyasət dünyasında sümük sındıranlarla müzakirə etmişik və bu ziyalı şəxslər də əsəri az olmasını da bəyan ediblər. Üçüncü, bu mənfur rejim çalışır xəlq və siyasi partiyaları bir-birinin canına salsın və bulanmış sudan balıq tutsun, yəni Qarabağ yaddan çıxsın. Və bunun qarşısında həqiqi siyasi müxalif partiyalar dərin düşüncələri ilə və zəkavətləri ilə sidaqət və səmimiyyətləri ikivarları orta məxrəcdə əgər birləşə bilələr və xəlqin etimadını cəlb edə bilələr, ya cəlb etsələr, o zaman rejimin ömrünə az qalacaq. Və gələcəkdə demokratik yolu ilə rejimin qəbri Şuşada qazılacaq. İnşallah. Bəs xəlqdir ki, sözün sonunu meydanda danışar və bitirər. Hətta texnoloji ərşə əlayə çatsa hər sahədə. Məncə, enerjimizi xəlqin üstündə sərf edək və qızıl vəxtimizə hürmət edək və həram etməyək. Sonunda, ey İlhamiyan, sən mədəni oğlansan, sərxoş, əqlə gəl, istifan yaz, xəlqə əzab əziyyət vermə. Ey xain rejim, Azərbaycan ki, heç dünyada cənnətə dönsə, yaddan çıxmaz Qarabağ. Yaşasın Azərbaycan, Kərim Əli Murad Kanadanın Hamilton şəhrindən.